Regionda enerji təhlükəsizliyinin təmin olunması mövzusu Xəzər və Mərkəzi Asiya regionunda enerji sektorunda qlobal dəyişikliklərin təsiri mövzusunda Bakıda keçirilən 3-cü Avrasiya konfransında əsas müzakirə mövzularından olub. Tədbirdə elektrik enerjisi təchizatı, Avrasiya regionunda enerji effektivliyi, qaz sənayesində innovasiyaların tətbiqinə dair fikir mübadiləsi aparılıb. Qeyd olunub ki, alternativ enerji mənbələrindən istifadə qlobal enerji təhlükəsizliyinin təmin edilməsində mühüm əhəmiyyətə malikdir. Müasir dövrdə Azərbaycan da həyata keçirdiyi layihələrlə qlobal enerji təhlükəsizliyinə öz töhfəsini verir. Artıq üçüncü dəfədir təşkil olunan Avrasiya konfransı böyük əhəmiyyətə malikdir. Biz istərdik ki, bu region beynəlxalq mübadilələrdə daha çox iştirak etsin və fəal olsun. Biz indiyə qədər əldə edilmiş təcrübələri bölüşmək üçün əlimizdən gəlini etməyə hazırıq. Azərbaycanda alternativ enerji mənbələrindən istifadə üçün potensial çoxdur və bu sahənin inkişafı dövlətin diqqət mərkəzindədir. Qlobal enerji təhlükəsizliyinə gəlincə demək istəyirəm ki, bu hazırda dünya üçün çox vacib məsələdir və Azərbaycan da bu sahəyə öz töhfəsini verir.